Rusya lideri Vladimir Putin 6 illik prezidentlik dövründə 755 min dollara yaxın pul qazanıb. Lentaz Rusya mediasını istinadən xəbər verir ki, bu barədə Putinin Mərkəz Seçki Komissiyasına təqdim edilən bəyanaməsində bildirilib. Bəyanaməyə əsasən 6 ildə Putin 67 milyon 591 min rubl, 754 min 288 Amerika dolları qazanıb. Qeyd olunub ki, Vladimir Putinin 6 illik gəliri əsasən onun bu dövr üçün maaşından ibarətdir. Bundan əlavə 2017-ci ildə ona məxsus torpaq sahəsi də satılıb. Ümumilikdə prezident O, Sankt-Peterburqda bir mənzili, bir garajı, 3 avtomobili, o cümlədən qoşqusu var. Putin eyni zamanda bank Sankt-Peterburqunun 230 səhmine sahibdir.